Razmim, Azərbaycan gündəminə daha bir mövzu daxil oldu. Azərbaycan digər ölkələrin sanksiya tətbiq etmək istəməsi ilə bağlı. İlkin olaraq biz bunu Niderlanddan gördük. Və onların səfri Azərbaycan prezidenti ilə görüşəndə Azərbaycan prezidenti birbaşa ilə öz narazılıqlarını Niderland hökuməti nümayəndəsinə bildirdi. Nə idi bu sanksiya tətbiq etməyin niyyəti? Ümumiyyətlə, mən düşünürəm ki, biz hər hansı bir ölkə Azərbaycana qarşı sanksiya tətbiq etməkdən danışırsa, Azərbaycanla diplomatiyadan kənar başqa bir dildə danışırsa da, yaxud Azərbaycan üzərinə səsini qaldırırsa, həmin anda onların cavabını verməliyik. Azərbaycan heç də demək döyülmək üçün bir uşaq deyil, aşağılanmaq üçün bir ölkə deyil. Azərbaycanın da qüruru var, Azərbaycan xalqının da qüruru var. Azərbaycan öz torpaqlarını azad etməli idi. Bu hüququndan istifadə etdi. Niderland da Azərbaycanın ərazi bütövlüyünü tanıyır. Niderland da BMT-nin üzvüdür. BMT də Azərbaycanın sərhədlərini tanıyır. İndi BMT Niderland nədən narazı idi? Mənə belə gəlir ki, bütün bunlar hamısı Ermənistanın lobbisinin təsiri altına düşən siyasətçilərdir. Erməniləri razı salmaq üçün bu fəaliyyəti göstərirlər. Digər yandan isə onların faciə sonundan ibarətdir ki, Azərbaycanda baş verən hadisələri yaxından izləmirlər. Yəni, Dağlıq Qarabağ kimin ərazisidir? Niderland Azərbaycanın ərazisini tanıyır və nəyə görə bugün deyək ki, Xankəndiyə hər hansı bir bomba atıldı, kiminsə evinin damı uçub, bundan narazı qalıblar. Şuşada onların kilsəsinə bir mərmi düşüb, içərisinə biraz torpaq döşənib, tökülüb, buna görə narazılıq bildirirlər. Xankəndindən 10-15 min adam qaçıb gedib, qaçqın olub. Xocavənddən 5-10 min adam gidib qaçqın olub, Azərbaycan üzərinə düşüblər ki, sənə sanksiya tətbiq edəcəyik. Görün, nə qədər ədalətsizdirlər. Bəs niyə düşünmürlər ki, yaxşı, 92-ci ildən bəri Azərbaycan ərazisində 750 min, Dağlıq Qarabağdan 250 min də Ermənistandan qaçqın düşən vətəndaşlar var və bu 30 ildə onlar hansı məşəqqətdən keçib, necə yaşayıblar? Buna qarşı niyə fikir bildirmirlər? Bu ikili standartdır, bu onların özlərinin zəifliyidir və mən bəyəndim ki, Azərbaycan prezidenti onlara elə öz dillərində bir sərt bir cavab da verdi. Onun üçün də bu qəbul olunmazdı. İndi bir yandan da Fransanın senatı 25-də bir qətnamə ortaya çıxarır ki, tövsiyə etsin ki, Fransa hökuməti Dağlıq Qarabağın müstəqilliyini tanısın. Görün, bunlar nə qədər haqsız bir hərəkət edirlər və mənə belə gəlir ki, burada bunların haqsız olması ilə yanaşı, həm də onların bu münaqişənin həllində ciddi rolunun olmaması idi. Həm Amerika Birləşmiş Ştatlarının, həm Fransanın ciddi rolu olmadı. Çünki 30 ildir heç bir addım atmırdılar. Amma indi biz nə qədər olsa da Rusiya münasibətimiz biraz fərqli idi. Azərbaycan xalqının Rusiya münasibəti bir fərqli idi. Amma Rusiya yenə hər halda sonunda bir addım attı, konkret bir addım attı və indi Azərbaycanın işğal altında olan torpaqlarının 3 rayonun da azad olunması üçün əlindən gələni edir. Hal-hazırda, mən belə gəlir ki, bu hal-hazırda həm Azərbaycanla yanaşı, həm də Rusiyaya qarşı yönəlik bir addım kimi də qiymətləndirilməlidir. Çünki onlar istəyirdi ki, hər hansı bir addım atlarsa, həll yolu olarsa, Fransanın və Amerika Birləşmiş Ştatlarının da bərabər rolları olsun. Amma necə? Əgər siz bunu istəmirsiniz də, necə olsun? 27 sentyabrdan başlayan müharibə dövründə Azərbaycana qarşı bir sıra Avropa ölkələrinin qərəzini və Avropa ölkələrinin tənqidini gördük Azərbaycana qarşı. Bu Azərbaycan Avropaya inteqrasiyasına bir əngəl yarada bilərmi? Yaradarsa Azərbaycan hökuməti nə etməlidir? Bilirsinizmi, əslində Azərbaycan Avropaya inteqrasiya üçün müəyyən addımlar atmaqda idi. Hər şey bilirsiniz, nədən başladı. Demək, Avropa Birliyi Şərq Tərəfdaşlığı proqramı çərçivəsində Azərbaycana demək, təqdim etdiyi inteqrasiya Gürcüstana və Ukraynaya təqdim etdiyi inteqrasiyadan fərqli idi. Fərqli bu idi ki, onlar Ukraynanın və Gürcüstanın işğal altında olan separatizm dalğasında olan ərazilərini də onların öz ərazisi kimi tanıyırdı və əgər onlar Avropaya inteqrasiya edirdisə, həmin o münaqişəli zonalarla birlikdə gedirdilər. Yəni, onların ərazisi kimi Avropa Birliyi tanıyırdı. Azərbaycana təqdim etdiyi sənəddə isə Dağlıq Qarabağın adı çəkilmirdi və yaxud Dağlıq Qarabağ ayrıca bir subyekt kimi az qala göstərilirdi. Azərbaycanın ərazi bütövlüyü tam olaraq təsbit olunmurdu və Azərbaycan bundan çox narazı qaldı və bütün bunların sonunda da çəkişmələr ona gətirib çıxartdı ki, Azərbaycan Avropa ya inteqrasiyadan bir mənalı olaraq
geri çəkildi və iki tərəfli strateji müqavilə bağlanmasına qərar verdi. Bu doğru addım idi. Yəni, hər bir şey doğrudan Avropanın özündən başlayır. Nəyə görə BMT Azərbaycan ərazi bütövlüyünü tanıyır? Siz ölkələr olaraq Azərbaycan ərazi bütövlüyünü tanıyırsınız. Fransa, ABŞ, Rusiya Azərbaycan ərazi bütövlüyünü tanıyır və Minsk qrupunun həm sədr ölkəsidir. Amma bununla bərabər yenə də fərqli bir yanaşma ortaya qoyursunuz. Bu qəbul olunmaz idi. Amma Azərbaycanın Avropaya inteqrasiyası heç də deyək ki, kiminsə maraqlarına görə ölçülməməlidir. Əgər Avropaya inteqrasiya Azərbaycana yaxşı bir həyat vəd edirsə, Azərbaycan üçün yaxşı nəsə olacaqsa, Azərbaycan buradan nəsə gözəl bir nələrsə əxz edib götürə biləcəksə, vətəndaşlarımızın həyatı yaxşılaşacaqsa, təbii ki, mən bütün bunların lehinəyəm. Və mən istərdim ki, Azərbaycanla Avropa Birliyi arasında, Avropa İttifaqı arasında viza sadələşdirilməsi ilə bağlı olan müqavilə nəhayət ki, daha da araşdırılsın, müəyyən işlər aparılsın və vətəndaşlarımız demək daha sadə viza üslü ilə Avropa ölkələrinə, dünya ölkələrinə səyahət edə bilsinlər. Yəni, bizim üçün nə lazımdırsa, biz qarşılıqlı əməkdaşlıq çərçivəsində bunları həll edə bilərik. Amma ümumilikdə isə Azərbaycanın hal-hazırda Avropaya inteqrasiyası ilə bağlı məsələlər yəqin ki, gecikəcək və bununla bağlı müzakirələr yəqin ki, yaxınlarda da gözlənilmir. Bir yandan da, çünki Azərbaycan Türkiyə ilə qardaş ölkədir, Türkiyənin maraqlarını gözləməlidir. Türkiyə də Azərbaycanın maraqlarına gözləyir, beynəlxalq aləmdə buna uyğun addımlar atır. Amma Avropa Birliyi ilə həm də Türkiyənin münasibətləri çox bərbad bir vəziyyətdədir. Türkiyəyə qarşı hal-hazırda sanksiyalar masadadır, Türkiyəyə qarşı addım atmaq istəyirlər. Təbii ki, Azərbaycan da Türkiyəni müdafiə etməlidir, bu bizim borcumuzdur, qardaşlıq borcumuzdur, müttəfiqlik borcumuzdur. O baxımdan yaxın zamanlarda Avropa ilə Azərbaycan arasında münasibətlərin yeni bir mərhələyə çıxması hələ ki qaranlıq görünür. Rusiya sülhməramlılarının Azərbaycana gətirilməsi Azərbaycan cəmiyyətində eyni zamanda da müxalifətin bir qismində bir qıcıq yaradıb. Səbəb kimi də 90-cı il hadisəsinin və Xocalı soyqırımı göstərirlər. Rus sülhməramlılarının Azərbaycana gətirilməsinə nə ehtiyac var idi? Ehtiyac var isə Azərbaycan dövləti və Azərbaycan hakimiyyəti 5 il müddətindən sonra onları Azərbaycan arasından çıxara biləcəkmi? Mən düşünürəm ki, təbii ki, 5 il ərzində çox hadisələr baş verə bilər və bir çox hadisələrin, Azərbaycan üçün gözəl hadisələrin şahidi ola bilərik. Rusiya qoşunları Azərbaycana gələndə təbii ki, insanlarımızda bu və digər şəkildə müəyyən bir əhval-ruhiyyə yarandı ki, nəyə görə, niyə, necə olacaq bundan sonra və get-gedə bəzi məsələlər aydınlaşmaqdadır. Və indi Fransanın, Amerika Birləşmiş Ştatlarının bəzi dairələrinin Azərbaycana hal-hazırda olan təzyiqi onu deməyə əsas verir ki, bizim edə biləcəyimiz bir məsələ yox idi. Bugün hətta Azərbaycan Şuşadan sonra Xankəndini almadı, digər ərazilərə hücum etmədi, bu müharibə dayandırıldı. Hələ bundan narazı qalıblar, Azərbaycanın öz ərazilərini işğaldan azad etdiklərinə narazı qalıblar, Azərbaycana, Türkiyəyə sanksiya tətbiq etmək istəyirlər. Belə bir halda, əgər biz sona qədər gedə bilərdik, ərazilərimizi işğaldan azad edərdik, onda Azərbaycana nələr gözləyə bilərdi. Onun üçün də biz məsələlərə hazır ki, reallıqdan baxmağın tərəfdarıyam. Bilirsiniz, demək, Rusiya qoşunları gəlməyəydi, bəzi insanlarımız deyir ki, hətta bəzi müxalifət nümayəndələri də bu təklif edir ki, beynəlxalq, çox milli, beynəlxalq qüvvələr gələ bilərdi. Minsk qrupunun həmsədr ölkələri, Amerika Birləşmiş Ştatlarından onda gəlməli idi, Fransadan gəlməli idi. Azərbaycan xalqı istəyirdi ki, Fransa əsgəri burada olsun. Mənə belə gəlir ki, ondan sonra Rus əsgəri daha yaxşıdır. Çox olmazsa Rus əsgəri ilə nəsə danışa bilərik. Sabahları Azərbaycandan Qəbələdə radiolokasiya stansiyasını çıxara bildiksə, dedik, çıxarılsın. Rusiya təzyiq göstərmədi, çıxdı. Rusiyadan qoşunları deyildi, çıxarılsın, çıxarıldı. Və sabah da biz desək ki, Rusiya qoşunları Dağlıq Qarabağdan çıxsın, yenə də çıxacaqlar. Yəni, bizim bu ikinci müstəqillik dönəmimizdə Rusiyanın buna qarşı bir, deyək ki, çiyin göstərməsi, güc göstərməsini müşahidə etməmişik. Çıxsa çıxıblar. İndi təbii ki, bunun sonrasında hansısa bir Azərbaycana qarşı addım atmaları da gözlənilə bilər. Amma hal-hazırda hələ ki, vəziyyət Azərbaycanın xeyrinə inkişaf edir. Çünki biz şəhid vermədən o torpaqları da azad edirik, amma biz şəhid verə-verə o torpaqları azad etsəydik, Azərbaycana qarşı bilirsinizmi, nə qədər böyük təzyiqlər ola bilərdi, Dağlıq Qarabağın müstəqilliyini nə qədər ölkə tanıya bilərdi və biz, bilirsiniz, hansı vəziyyətə düşə bilərdik. Ermənistanda hal-hazırda belə bir
Paşinyanın üzərinə erməni insanları gedir və deyirlər ki, erməni siyasətçiləri, partiyaları ki, sən nəyə görə onlara deyirdi ki, 7 rayonu qaytarın, niyə qaytarmadın? Hərçənd ki, onlar bunu istəmirdilər, Paşinyan özü də hazır deyildi. Amma bugün artıq deyirlər ki, sən gərək qaytaraydın, sən Ali Baş Komandan idin, sən uzaq görən olmalıydın və s. Və biz onda digər ərazilərimizi kirməzdik və Dağlıq Qarabağın statusunda müzakirə etmək üçün vaxt qazanardıq və yaxud bunun üçün daha gözəl əsaslarımız olardı. Amma onlar bunu etmədilər və bugün peşmandılar. Və dekabrın 1-dən sonra geopolitik vəziyyət, danışıqlar prosesi Azərbaycanın daha da xeyrinə dəyişəcək. Bir çox məsələlər hələ deyilmir, amma hər şey Azərbaycanın xeyrinədir. Burada narahat olmağa bir şey yoxdur. Gedən proseslər də bunu göstərir. Amma indi təsəvvür edin ki, Azərbaycan da Şuşadan sonra dayanmırdı. Rusiya da Çin göstərirdi ki, mən sənin sülh məqamlarını istəmirəm. Çox milli sülh məqamlar gəlsə, nə olacaqdı? Birincisi, haradan gətirəcəkdik? Biz Afrikadan mı sülh məqamını gətirəcəkdik bura? İddianı ortaya qoyacaqdı Amerika Birləşmiş Ştatları, Fransa və Rusiya. Və indiki halda Fransanın ortaya qoyduğu iddia, bilirsiniz nəyə deməyə əsas verir? Onların qətnaməsində bilirsiniz nə var? Onlar tələb edir ki, 25-də qəbul etdiyi demək müzakirə edəcəklər qətnamədə. Azərbaycan qoşunları 27-si sentyabra qədər olan səviyyəsinə qayıtsın. Yəni, işğaldan azad etdiyi torpaqlardan geri 27-sində olan sərhədə qayıtsın. Yəni, bunların, bilmirəm, belə, yəni, mən üzr istəyirəm, yəni ki, insanın normal insan düşüncəsi nə dərəcədə sən bu qədər qəzəbli, qərəzli, nifrət dolu bir dövlət olmalısan, ki, Azərbaycandan belə bir tələbi əli sürəsən. Və Azərbaycan hökuməti də həmin dövlətlə 30 ilə yaxın bir müddətdə o danışıqlar masasına yerləşib. Bilirsiniz, başqa nə etmək olar ki? Yəni, biz heç kim öz xoşuna heç nəyi etmir. Əgər mənim ola bilsin ki, xoşuma gələn bir şey etmək istəyirəm, mənim onu etmək imkanlarım yoxdur. Nədənsə qorxuram, çəkinirəm və ürəyimin istəmədiyi bir məsələni həyata keçirməyə məcburam. Azərbaycan təbii ki, bilirdi ki, həmsədir ölkələr Dağlıq Qarabağ münaqişəsinin haqq, ədalət yolu ilə həll olunmasında maraqlı deyillər. Status quo-nu uzadırdılar, məsələləri uzadırdılar və 30 il keçdi. Biz bunu bilirdik. Amma nə edək, buna bizim gücümüz çatmırdı. 30 il ərzində, amma biz gördük ki, demək ki, Azərbaycan da sakit dayanmamışdı. Azərbaycan da öz işlərini görürdü və 30 ilin hazırlıqları nəticəsində onların 3 ilə aldıqlarını 44 günə geri qaytara bildi. Bu, balaca bir məsələ deyil. Bu, dünya hər tarixində görünməyən bir məsələdir. Azərbaycan 44 gün müddətində görünür, nə böyük bir hadisə yaratdı. Bütün işğaldan olan torpaqlarımızı azad etdi. 2016-cı il yadımıza salaq, Lələ Təpəni azad etmişdik, 5 il Lələ Təpənin bayram eləyirdik. İndi Azərbaycan işğaldan olan bütün ərazilərini işğaldan azad edir. Çünki biz söhbət gedir 92-ci ilə qədər olan nə qədər ərazilər tutulmuşdursa, hamısı geri qaytarılır və əlavə olaraq Azərbaycanın bütün vətəndaşları da Xankəndinə də qayıdır. Hələ bu məsələlər müzakirə olunacaq. Mənə belə gəlir ki, məsələlər getdikcə Azərbaycanın xeyrinə daha da çox dəyişəcək və orada 88-ci il hesablamasına görə, o əhalinin siyasi almasına görə orada 15 min Azərbaycanlı yaşayıb. O Azərbaycanlılar həmin ora qayıtmalıdırlar. Həmin ərazilərdə Azərbaycan qanunları keçməlidir. Onlar Azərbaycan pasportu daşımalıdır. Aldılar. Onlar Azərbaycanın mobil nömrəsini alıb, hər gündə baxanda orada Qarabağ Azərbaycandır, oxumalıdırlar. Xoşları gələcəksə yaşasınlar, xoşları gəlmirsə cəhənnəm olsunlar. Yəni, bir mənalı olaraq bizim bundan sonra ermənilərin iç yüzünü gördük. Şəxsən mənim onlara heç bir etibarım yoxdur. Yəni, mən onlar gəlib, müsəlman olub əllərini Qurana basalar, mən onlara inana bilmərəm. Çünki onların tarixdən biz görmüşük, onların bu fəaliyyətini görmüşük ki, bunların bir neçə yüzü var, minlərlə yüzü var və etibarsız bir insandırlar. O baxımdan bizim onlara etibarımız yoxdur. Amma dünyanın düzəni başqadır, dünyanın qanunları başqadır. Biz istədiyimizi tam olaraq yerinə yetirə bilmirik. Onlar istəyir ki, biz birgə yaşayaq. Amma erməni bizimlə birgə yaşamaq istəmir axı. Bu gedir, evləri yandırır. Və mən düşünürəm ki, artıq bu müzakirələr olunur və bu tələb ortada var ki, biz onların o evləri yandıranları, yolları yandıranları, sulu zəhərləyənləri, insanları gördük, heyvanların başını kəsənləri, gördük ki, Azərbaycanda heç nə qalmasın, məsciddə donuz saxlayanların şəkilləri yayını, bu vətəndaşların adları bizə məlumdur, bilirik və onlar gəlib Azərbaycan ərazisində yaşaya bilməzlər, o ermənilər bura qayıda bilməz. Qayıtmalıdırlar, ola bilsin, qayıdarlar, amma qanunlar nə deyirsə, onlar həbs alınmalıdır, həbsdə yatmalıdır, 15 il, 20 il çıxar, ömrü çatarsa gidib yaşayar. Amma istənilən halda biz artıq Azərbaycan öz iradəsini ortaya qoyub,
və bundan sonra da iradəsini ortaya qoymalıdır. Heç bir güzəşdən söhbət gedə bilməz. Qanun budur. Mənim ölkəmdə qanunum budur və mənim ölkəmdə olan, bu qanundan burada olan bütün xalqlar, hansı ki sizdən mənəviyyətcə da milyon dəfə üstündür, yaşayırlar. Bizlər yaşayırıq burada, bizdən nə qədər xalqlar var? Çox xalqlar var. Biz hamımız Azərbaycanlı adı altında yaşayırıq burada. Biz millətimizi önə çəkmirik, istəyirlər yaşasınlar, yaşasınlar, yaşamırlar, cəhənnəm olsunlar, özlərinin öz ölkəsi var. Və əgər Fransada istəyirsə ki, onlar ikinci erməni dövləti yaratsınlar, o zaman Marseldə çoxlu ermənilər yaşayır. Bunların da Arsaq sözündən xoşu gəlir. Qoy orada Marsaq Respublikası yaratsınlar Fransanın ərazisində. Marsaq Respublikasında köçüb yaşasınlar. Qoy Fransa icazə versin ki, öz ölkəsində ikinci erməni dövləti yaransın. Amerikada, Kaliforniyada çoxlu erməni yaşayır. Orada da bir Kalifornaq yaratsınlar. Bilmirəm, onların çoxlu Braziliyada da yaşayırlar, Brazilaq yaratsınlar. Bu yol veriləndir mi? Buna hansı ölkə dözər? Onlar öz ölkəsində ikinci ayrı bir dövlətin yaranmasına icazə verərlər mi? Kanada, məsələn, Türkiyəyə sanksiyadan danışır. İndi mən Kanada dünyanın böyük dövlətlərindən biridir. Amma nəyə görə onda orada icazə vermədilər ki, Quebec-də ikinci fransız dövləti yaransın? İndiyə qədər orada nə qədər insanlar öldü, mübarizə aparırlar. Onların mübarizə yolları ilə bağlı mənə onlarla kitablar mən Kanada'da oxuyanda təqdim eləyə bilər mənə. Fransız nasionalistləri, millətçiləri. Onlar niyə ikinci Fransız dövlətini yarada bilmədilər? Onda nəyə görə Kataloniyada, İspaniyadan ayrılmaq istəyən Kataloniyanın bütün o separatist rəhbərlərini Avropa boyu ova çıxdılar, hamısını həbs elədilər, həbsxanalara saldılar, amma onlara öz müqəddəratını həll etmək imkanı vermədilər. Nə oldu? Öz müqəddəratını həll etməyə Azərbaycana məsləhət görürlər. Azərbaycan buna yol verməməlidir, verə də bilməz. Azərbaycan bütöv bir ölkədir, öz sərhədlərini də bəyan edir, sərhədlərin daxilində yaşayır və dünyada onun bu sərhədlərini tanıyır. Kim xoşu gəlmir, cəhənnəm olsun, geçsin, harada yaşamaq istəyir, geçsin. Amma bizim ölkəmizdə bizim qanunlarla yaşamaq lazımdır. Nəzər Bey, son günlərdə istər Milli Məclisin birisi deputatı və Rusiya Federasiyasındakı Azərbaycan səfiri Polad Bülbüloğlunun açıqlaması Azərbaycan cəmiyyətində bir sıra qıcıqları yaradır və hansı ki bu deputatlar və yaxud bu səfir Azərbaycan prezidentinin dediklərinin tam əksini deyir. Bunlar düşünülmüş şəkildə edilir, yoxsa nə baş verir? Təbii ki, heç kim heç bir şeyi düşünülmüş şəkildə etməz. Heç kim səhv buraxmaq istəmir, heç kim hər hansı bir yanlış fikir deyib, sonra medianın hədəfinə düşmək istəmir, xalqın hədəfinə gəlmək istəməz. Təbii ki, bilirsiniz, deputatlar da, səfirlər də çox danışırlar. Hər gün 10-15 bir dəşqə müsahibə verirlər. Bəlkə də ola bilsin ki, yorulurlar. Bəlkə ola bilsin ki, nə isə bir dəfə təzyiqləri qalxır və bir dəfə özünün şəxsi problemi var. Fikri dolaşır və hər hansı bir fikri yanlışlıqla deyirlər. Və onun üçün də sadəcə olaraq bu yanlışlıq da bəzən kontekstdən də çıxarılır, bəzən də elə o şəkildə deyilir və o insanların üzərinə gedib bu məsələlər şişirdilir. Mən bunu doğru saymıram. Azərbaycan xalqını bütün insanlar sevir. Heç kim istəməz ki, Azərbaycan zərər görsün. Heç kim istəməz ki, Azərbaycan ərazi bütövlüyü zərər görsün. Nə səfir istəyər bunu, nə deputat istəyər, nə başqa bizim hörmətli xalqımızın digər nümayəndələri. Bizim xalqımız valla gözəl xalqdır. Valla bu gözəl xalqımız özü göstərdi ki, bu döyüşlərdə də, Dağlıq Qarabağ döyüşlərində də göstərdi ki, nə qədər bu ucadır, nə qədər bu əzimlidir. İnsanlar öz son çörəyini evindən aparıb əsgərə verməyə hazır idi. Deputatı da belə idi, səfiri də belə idi, sadə fəhləsi də belə idi. Vitse-prezident də belə idi, prezident də belə idi, naziri də belə idi. Onun üçün də biz xalqımızı bölməyək, yəni insanlarımıza deyinək ki, bu yaxşıdır, bu pisdir. Hər kəs Dağlıq Qarabağın azadlığı üçün çalışırdı. İndi kimsə indi ağzından bir yanlış bir söz çıxardıb bilmədən, nəsə belə deyib, nəsə indi çaşıb, nə olub, bütün bunları şişirtməyə dəyməz. Bugün mənə belə gəlir ki, xalqımız birləşməlidir. Bugün inteqrasiya olmalıyıq, bir-birimizi sevməliyik, qucaqlamalıyıq ki, bizi çünki qabaqda daha böyük çağırışlar gözləyir. Bugün görürsünüzmü, Fransadan, digər ölkələrdən Azərbaycana hansı təhdidlər gəlir. Belə bir vaxtda xalqımız yumruq kimi birləşməlidir və bir-birimizi hədəfə almayaq, bir-birimizi bu bizim ziyanımızı işləyir. Bugün ancaq və ancaq xarici düşmənlərə qarşı, azğın erməni qəsibkarlarına qarşı mübarizəmizi birləşdirməliyik.